Salam, bugün biz kompüter şəbəkələri internet mövzusundan 44 nömrəli məsələnin izahına baxırıq. Əvvəlcə məsələni oxuyaq. Məlumdur ki, cəmi 240 megabayt məlumat ötürülüb. Nəzərə alsaq ki, vaxtın ilk yarısında ötürülmə sürəti 2/21 bit böl saniyə, qalan vaxtda isə 3 vurulsun 2/21 bit böl saniyə olarsa, verilənlərin ötürülmə vaxtını dəqiqə ilə müəyyən edin. Deməli, biz burada nəyə diqqət edirik? Vaxtın ilk yarısında. Deməli, nəzərə alanda necə olacaq? 2/1 t. Vaxtı, yəni vaxtı bilmədiyimiz üçün ona görə t ilə işarə edir və əvvəlinə qoyuruq 2/1 t. Vurulsun. Sürətimiz nədir? Birincidə 2/21 bit bölünsün saniyə. Üzərinə gəlirik, növbəti qalan vaxtda. Bax, qalan vaxt dediyi üçün yenə götürməliyik biz nə? 2/1 t. Vurulsun. 3 vur, 2/21 bit böl saniyə. Deməli, buradan ümumi həcmimiz nəyə bərabər olacaq? 240 megabayta. Və bir şeyə diqqət eləməliyik. Bu hissəmiz bitlə verildi. Bu hissəmiz isə megabaytdan verildiyi üçün bu hissəni də çevirməliyik bitə. Yəni, buranı necə yazmalıyıq? 240 vurulsun 2/23 bit. Buranı belə yazmalıyıq. İndi, ixtisarlarımızı aparsaq qalacaq 2/20 t. Üzərinə gəlirəm. Buradan da ixtisarlar aparsam qalacaq 3 vur 2/20 t. Bərabərdir 240 vurulsun 2/23. Buradan t-ni və 2/20-ni ortaq vurub çıxarsaq olacaq 1, üstə gəlsin 3. Bərabərdir 240 vur 2/23. Buradan 1 plus 3-ün cəmi olacaq 4. 4-ü də yazırıq 2-nin kvadrat kimi. Onda belə olacaq da 2/20 t bərabərdir 240 vurulsun 2/23-ə. Buradan t-ni tapsam olacaq 240 vur 2/23 bölünsün 2/22. Və ixtisarlar aparsa görəsik ki, t-ni alası yox 480 saniyə. Saniyə olduğunu hardan bildim? Burada sürətdə həmişə diqqət edirik ki, sürətdə nə verir? Bit. Baxın, burada bit böl saniyədir. Bit böl saniyə olduğu üçün mən t-ni aldım saniyəni. Amma bizdə məsələdə soruşur ki, dəqiqə ilə tapın. Onda t-ni 480 saniyəni bölməliyəm 60-a. Bu da olacaq 8 dəqiqə. Cavabımız olacaq 8 dəqiqə.